Salam əziz müştərilərimiz, hər birini salamlayırıq. Cüzə satışı bizdə həmişə kimi aktivdir. Bizdə Kutsinka yubiley cüzələrinin qiyməti 1 manat. Serebis cüzələrinin qiyməti 60 qəpik. Avstralop Atak cüzələrinin qiyməti 1 manat 30 qəpik. Amrok cüzələrinin qiyməti 1 manat 50 qəpik. Lohman Brown, baxın, təmiz qan Lohman Brown cüzələrinin qiyməti. Bir sıhhatlı olup güzel karışmadım.